Salam xoşlar, hörmətli kanal izləyicilərimiz, sizə 36 kvadrat belə bir otaq çəkib təqdim etmək istəyirik. Bu mənzilin giriş hissəsi, girişdən girəndə sağ tərəfdə gördüyünüz bu sanuzeldir. Mənzilin sanuzeli Bakı Sumqayıt yolması, Abşeron Gənclər şəhərci 11 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Bu mənzilin mətbəx hissəsidir. Gördüyünüz mətbəx hissəsi. Mənzilin mətbəx hissəsidir. Yenə mətbəx hissədən çıxanda koridor. Koridordan çıxanda bunda qonaq otağı. Da mənzilin qonaq otağıdır. 11 mərtəbəli binanın 2-ci mərtəbəsində 36 kvadrat hazır kubçalı bir mənzildir. Kombi sistemi var, atablenin xətləri çəkilib. Yola yaxın bir məsafədədir. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər.